Tanınmış Aşıq Əli Tapdıqoğlu Aşıq Zaqobustanlı adına Mədəniyyət Evinə rəhbər təyin olunub. Ölkə TV xəbər verir ki, bu haqda onun həmkarı Samirə Əliyeva məlumat yayıb. Hörmətli izləyicilər, videoya keçməzdən əvvəl kanalımıza abunə olaraq bizə dəstək olmağınızı sizlərdən xahiş edirik. Sənin adına çox sevindim. İnanıram ki, göstərilən bu etimadı doğrulacaq, kollektivinlə bərabər böyük uğurlara imza atacaqsan. Sən zirvələrə yaraşırsan, deyə Samirə Əliyeva bildirib. Bir müddət öncə qardaşı Balaşı itirən xatın onun ölümü ilə barışmır. Xatın sosial media hesabında Balaşın doğum günündən görüntülər paylaşıb. Sonuncu doğum günündən olan videoya xatın hardan biləydi ki, bu onun son doğum günü olacaq. Dedi ki, heç nə istəmirəm. Dedim, heç olmasa tort kəsək. Uşaq kimi sevinirdi. 37 yaşım qara gəldi, Balaşım. Kaş doyunca öpüb, qoxlaya bilərdim, yenə səni sözlərini yazıb.